gözümü yolunda mən böyütmüşəm. Nə qədər dartınar, qar ağa gəlmir. Yeri də görünür tel arasında, külək də tərpədir, darığa gəlmir. Gecə olanlarda gündə seçilir, dodaq da tərpənir, çay da içilir. Qapıda, bacada, otda biçilir, sənin bu həsrətin orağa gəlmir. Şirin xatirənə budaq əyirəm, yerə düşənə də gedib dəyirəm. Haqqında bir belə şeir deyirəm, elə söz olur ki, varağa gəlmir. Paltar deyil yuyum simə verim mən, su deyil buraxım şuma verim mən. Ürək eləmirəm, kimə verim mən? O qızın özü də sorağa gəlmir. O qızın özü də sorağa gəlmir.